sakitləşdirməyin vaxtı gəlib. Şərqin yalanını göstərmək üçün təcili olaraq Çingiz Xandan Erdoğan adlı broşürlər buraxmaq lazımdır. Axaras haber verir ki, bu sözleri Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Şirinovski Erdoğanın Kırımla bağlı açıqlamasını şərh edərkən deyib. Stat: Bir əlində gül, kökə verirlər, digər əldə isə xəncər, əyri xəncər. Erdoğan Liviya, Suriya, Azərbaycan və Ukraynada Rusiyanın fırlanan çarxını dayandırır. O, Ukrayna, Liviya və Qarabağda bizə mani olur. Statın sonu. Partiya lideri əlavə edib ki, Türkiyənin digər ölkələrə yerləşdirdiyi silahlardan dolayı Rusiya əsgərləri ölür. Qeyd edək ki, burada Jinovskinin Kremlin açıqlamasını unutduğu aydın görünür. Belə ki, rəsmi Moskva Ukrayna və Liviya münaqişəsi ilə əlaqəsinin olmadığını açıqlamışdı. Üstəlik, Rusiya hökumətinin dünyanın dörd bir yanına silah satdığı və bundan dolayı minlərlə günahsız körpənin öldüyü heç kimə sir deyil. Görünür, bunlar da irqçi partiya liderinin yadına düşməyib. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.